Rusiya qoşunları Ukraynanın qərbinə raket və dron hücumu həyata keçirib. Əsas hədəf Lvov şəhəri olub. Şəhər meri Andrey Sadovoyun sözlərinə görə, hücum nəticəsində mərkəzi dəmiryol vağzalının ərazisində yerləşən yaşayış binaları və iki məktəb alışıb. Ərazidə axtarış xilas etmə işləri başa çatıb. Yekun məlumatı əsasən 3-ü az yaşda olmaqla 7 nəfər həlak olub, 64 mülki şəxs xəsarət alıb. İnsanlar həlak olub. Biz 7 nəfər, o cümlədən 3 balaca uşağın ölümü ilə bağlı məlumatları təsdiqləmişik. Böyük dağıntılar var. Şəhər boyu 70-dən çox binaya ziyan dəyib. Onların hamısı tarixi irsə aiddir. Azı 6 yaşayış binasının sakinlərini başqa yerlərə köçürəcəyik. Krivoy Rog şəhərinə də raket zərbəsi endirilib. Nəticədə azı 5 nəfər xəsarət alıb. Otel və ondan çox yaşayış binasına ziyan dəydiyi bildirilir. Ukraynanın qərbinə endirilən hava zərbələri ilə əlaqədar Polşa döyüş təyyarələrini havaya qaldırıb. Polşa hava məkanının təhlükəsizliyini təmin etmək üçün lazım olan hər şeyi edir, deyə Polşa ordusunun X səhifəsində yaydığı məlumatda bildirilir. Kiyev ölkənin şərqində də ciddi itkilər verib. Donetskdə irəliləməkdə davam edən Rusiya ordusu Prechistovka yaşayış məntəqəsinə nəzarəti ələ keçirib. Rusiya Müdafiə Nazirliyi hücum əməliyyatlarında Ukrayna tərəfinin 150-yə dək həbçisini və 5 sirehli texnikasını itirdiyini açıqlayıb.